Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mayın 19-unda İbrahim Rəisi və başqalarını daşıyan helikopterin qəzaya uğramasından sonra Can Güdəni sağ olduğunu sübut edən fotosu yayılıb. Milli Az Axaraza istinadən bildirir ki, o Məşəddə İmam Rızanın ziyarətgahında iştirak etdiyi yas mərasimində görüntülənib. Bundan əvvəl adı və şəkli helikopter qəzasında həlak olan 9 nəfərin siyahısına salınan İbrahim Rəisinin Can Güdəni, Sepahın Əl-Mehdi xüsusi qüvvələrinin zabiti Cavad Mehrabidir. Qeyd edək ki, qəzaya uğrayan helikopterlə bağlı yayılan və uzaqdan çəkilmiş ilk video və fotolarda qəza yerində bir şəxsin olduğu görünürdü.